Amerika Oftalmologlar Akademiyasının üzvü, tip üzrə fəlsəfə doktoru, cərrah oftalmolog Nərminə Hacıyeva katarakta, glaukoma, çəp gözlük, keratokonus, eksimer lazer ilə eynəkdən azad olma əməliyyatlarını, göz dibi xəstəliklərini və görmə sinirinin atrofiyası müalicəsini uğurla icra edir. Doktor Nərminə Hacıyeva Amerika, Hindistan, Rusiya, Türkiyədə daxil olmaqla dünyanın müxtəlif ölkələrində oftalmologiya ixtisası üzrə təlimlər keçib, beynəlxalq konferanslarda öz məruzələri və araşdırmalarını təqdim etmişdir. Nərminə Hacıyeva uzun illərdir ki, sizin gözlərinizin sağlamlığının qayğısını çəkir. Tibb üzrə fəlsəfə doktoru cərrah oftalmoloq Nərminə Hacıyeva studiyamızdadır. Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzi və Heart Medicine Klinikasında fəaliyyət göstərir. Xoş gördük sizi. Xoş gördük, salam. Siz necəsiz? Yaxşı olarsınız. Təşəkkür edirəm, minnətdaram gəldiyinizə görə. Miopiya müalicəsi necə aparılır? Buyurun, ilk bu sualdan başlayalım. Miopiya ümumiyyətlə nədir, nəyə görə yaranır? İlk öncə demək istəyirəm ki, genetikdir. Bir çox valideynlər ilk öncə müayinəyə gələndə biz deyəndə ki, bu problem sizin uşağınızda genetikdir. Həkim, bizdə heç kimdə yoxdur, məndə yoxdur, yoldaşımda yoxdur. Yəni, şərt o deyil, sizdə valideynlərdə olsun. Ola bilər, nənədə, babada, əmində, halada olsun və yalnız genetik olur. Genetik niyə görə yaranır? Səbəb 2-dir. 2 səbəbi var. Və ya ümumiyyətlə, bu fokus problemidir. Yəni, göz quruluşuna bağlı olan bir problemdir. Xəstəlik kimi sayılmır, amma əgər normadan çox sürətlə inkişaf edirsə, artıq xəstəlik kimi dəyərləndirilir. Qüsur. Qüsur. Nəyə görə yaranır? İki səbəbi var. Ya gözün ön arxası normadan uzundur, onda şualar keçəndə buynuz qişadan, şüşəvari cisimdən, bilurdan, göz uzundur deyə sadəcə göz dibinə çatmır, ara qalır. Bu da miopiyanın yaranmasına səbəb olur. Və yaxud da buynuz qişanın sərt olmağına görə. Buynuz qişanın sərtliyi, yastılığı normal olmalıdır. Nə çox yastı olmalıdır, nə çox sərt olmalıdır. Sərt olsa, buynuz qişadan şualar keçir. Çox sərtdir deyə şuaları çox sındırır. Çox sındırdığına görə çatmır göz dibinə və fokus torlu qişanın qabağında cəmləşir. Bu da genetikdir. Bu da genetikdir. Hər iki hal genetikdir. Olur miopik astigmat, bunu da deyək, gözdə iki mənfi. Bu da buynuz qişanın qorizontal və vertikal meridianlarda fərqli şua sındırma qabiliyyətinə malikdir buynuz qişa. Belə deyək, vertikal biraz daha çox sərtdir, qorizontal biraz daha az sərtdir, amma ikisi də sərtdir və ikisi də torlu qişanın qabağında cəmləşir. İki ayrı fokus yaranır və beləliklə miopik astigmat yaranır. Yəni, ya miopiyası ola bilər, ya miopik astigmatı ola bilər. Hər bir hal genetikdir və valideynlər burada bəzən yanlış anlayır. Həkim uşaqlıqda yaxşı görürdü, 3, 4, 5 yaşında, 6 yaşında yaxşı görürdü. Necə genetikdirsə, necə genetikdirsə, o 8-9 yaşında pis gördü. Deməli, genetik deyil. Xeyr, genetikdir. Sadəcə göz birdən böyük olmur. Əvvəl biz anadan olanda gözümüz balaca olur, hamı da balaca olur. Tədricən böyüyür. Və sizin uşağınızda və yaxud da sizdə o gen var ki, siz böyüyəndə normadan çox böyüyəcək. Yəni, bu genetikdir. Ola bilər 1 yaşında, 2 yaşında, 3 yaşında həqiqətən olmasın. Ola bilər 10 yaşında həqiqətən olmasın. Amma 10 yaşından sonra birdən uşağın boyu böyüdü, birdən gözü normadan çox böyüdü və miopiya yarandı. Bunun normadan çox böyüməsi genetikdir. Siz bilmirsiniz, uşağın boyu nə qədər olacaq? 15, 16, 17, 18 yaşında 1.60 olacaq, 1.90 olacaq. Bəli. Bizim ön-arxa məsafənin gözün ön arxa məsafəsi normalda haradasa 22 mm belə təşkil edir, amma birdən böyükdür, 30. Onda əlbəttə ki, miopiya yaranır və bunun normadan çox artması məhz genetikdir. Həqiqətən də bəzən uşaqlara sözün əsr mənasında uşaq kimi yanaşırıq. O da inkişafdadır, onun da uzaqdan və ya yaxından görməsinə diqqət yetirim. Bəzən uşağa yaxınlaşırsan uzaq məsafədə, deyir uzaqdan görmür, yaxına gəl. Amma yaxına əlbəttə ki, bunun özünün də bir refraktiv qüsur olacağı valideynin ağlına gəlməz ki, deyir uşaq da uzağı görmür. Əslində, refraktiv qüsuru var deyə görmür. Niyə görməsin ki?
Bəli. Və ümumiyyətlə miyopiyanın çox gözəl bir simptomu var. Miyopiya yarananda uzağa baxanda onlar gözlərini qıymağa başlayırlar. Hipermetropiyadan fərqli olaraq və yaxud da astigmatizmdən fərqli olaraq qıyırlar. Belə onlar fokusun bir tərəf tənzimləmək istəyirlər. Mən bir rəfiqəm vardı, o hazırda da oftalmoloqdur. O uşaqlıqda lövhəyə baxanda gözünü belə bu şəkildə eləyirdi. Əlləri ilə. Əlləri ilə bax belə eləyirdi. İndi yadıma düşür. Çünki burada miyopiya var. Mən işıq səbəbi ilə qıyıram arada. Çox güman ki. Ona görə, yəni, əslində miyopiya yarananda və dərəcəsi 2-dən, 3-dən artıq olanda valideynin artıq hiss eləməlidir. Bilirsiniz, bəzən uşaqlar deyir, mən zəif görürəm, amma valideyn yenə də gətirmir müayinəyə, fikirləşir ki, yalan deyir. Ümumiyyətlə, uşaq hansısa problem olanda, gözdən də söhbət getmir, ümumiyyətlə problem olanda, o problemdən danışanda, yəni, mən oxumuşam bu barədə, həqiqətən heç vaxt yalan demir. Əgər deyirsə, həqiqətən bu problem var. Xüsusilə də gecələr görməsi, qaranlıqda və ya baş ağrısından o qədər şikayət edən uşaqlar var ki, ana bunu nəyə bağlayır? Deyir, yatmamısan, yeməmisən, yuxusuz qalmışsan. Amma ona fikir vermək ki, telefonu saatlarla oynadır. Və ümumiyyətlə, axır vaxtlar bu qadjetlərin, telefonların, planşetlərin, kompüterlərin çox istifadəsi nəticəsində bu problem daha çox həqiqətən axır illər artıb. Deyim ki, telefona baxım, miyopiyam yaransın deyil. Yəni, hər uşaq telefona bu dəqiqə çox baxır, amma hamıda miyopiya deyil. Amma əgər uşaqda bu gen varsa, daha tez yaranacaq, daha sürətlə artacaq. Niyə? Çünki baxırlar, fokus edirlər, fokus edən nəzərə sıxılır, spazm olur və həmin spazm miyopiyanın daha çox sürətlə artmasına gətirib çıxardır. Yəni 18 yaşı görmədən artıq formalaşacaq. Bəli, bəli, formalaşacaq. Və onlar yanılırlar ki, həkim, mən başqa yerə gedəndə bəlkə daha ətraflı başa salmırlar. Onlar fikirləşirlər ki, eynək yazıb həkim, vitaminlər yazıb və mənim miyopiyam gedəcək, eynəksiz görməm artacaq. Həkim, mən gəlmişəm müalicəyə, yəni bizi vurğulamır, ümumiyyətlə deyir, amma heç bir effekti yoxdur, görməsi yenə də eynəksiz zəifdir. Sizin uşağınız eynəksiz görsə, siz eynək taxmazsınız. Yəni, problem var ki, eynək taxırsınız. Və miyopiyanın xüsusiyyəti də odur ki, getdikcə çoxalır, çoxalmaya bilməz. Çünki biz boyun inkişafının qabağını ala bilmərik. Əlbəttə ki, göz də böyür bütün üz cizgiləri kimi və göz normadan artıq böyüyəndə bu fokus daha da çox aralanacaq torlu qişadan, retinadan, görən qişamızdan və əlbəttə ki, dərəcələr ilbəil artacaq. Ta 18 yaşına qədər. Ona görə siz gözləməyin ki, eynəksiz uşağınız yaxşı görəcək. Siz onu gözləməyin. Siz fikirləşməyin ki, müalicənin effekti yoxdur. Ümumiyyətlə, miyopiyanı 18 yaşından qabaq aradan qaldırmaq mümkün deyil, əksinə çoxalacaq. Çünki bu problem genetik varsa, boy böyür, göz böyür dediyim kimi çoxalacaq. Sizin məqsədiniz nədir onda? Müalicənin məqsədi nədir onda? Birincisi, uşaq eynək taxsın, görsün, çünki eynəksiz görmür, əziyyət çəkməsin. İkincisi, mənfinin dərəcəsi artsa belə, norma daxilində artsın, sürətlə artmasın. Gecikdirək biraz. 6 aydan bir yoxlanılmalıdır. 1 ilə 0 tam 10-da 5 artsın, 0 tam %75 artsın, 0 tam %25 artsın. Bir artmasın, bir dioptriya hər il çoxalmasın. Çünki əgər uşağın 5 yaşında mənfi ikisi varsa, məsələn, və o hər il bir dioptriya artaraq, bir 18 yaşına qədər 16 il var, 16 ilə hər il bir 10-11 nömrələrə gedib çıxmasın. Yəni, sizin məqsədiniz odur ki, artsa belə az artsın. Eynəksiz uşaq görməyəcək artıq və nömrələr artdıqca eynəksiz görmə azalacaq. Amma mən həmişə deyirəm, bu qorxulu deyil. Əsas odur ki, uşaq eynəkdə görsün. Eynəkdə görən göz tam normal göz kimi sayılır. Yəni, təmbəli olmayan göz kimi sayılır. Ona görə sizin məqsədiniz eynək taxmaq, vaxt-vaxtında dəyişdirmək, zəif eynəklər taxmamaq, eynəyin yazılışı da çox vacibdir. Əvvəl olduğu rəqəmdən daha az yazırdılar ki, göz işləsin, elə deyil. Tam eynək korreksiyası olmalıdır, tam 100-120% eynəkdə görməlidir ki, göz güc altında işləməsin və yəni spazmı çoxalmasın və bu da mənfinin miyopiyanın artmasına səbəb olmasın. Yəni, eynən yazılışı da çox vacibdir və burada başqa müalicə, aparat müalicələri var. Müalicələrə keçməyək. Biraz öncə də dedim, qaranlıq mühitdə zəif görməsi. Bax, indi deyirsiniz ki, artmasın, spazm çoxalmasın. Demirəm, miyopiyanı əmələ gətirsin.
bir halda ki deyirsiniz genetikdir səbəblər. İşığın az olduğu mühitdə dərs çalışmaq, işığın az olduğu mühitdə gəzmək, o da patologiyanı daha erkən yaşlara daşıya bilərmi? Bəli, bəli, bəli. Mən ümumiyyətlə yadımda da uşaqlıqda mən həmişə oxuyanda mənim atam mənə da, əlavə bir işıq qoyurdu. Əvvəllə mən belə oxumuşam. Yəni adi hətta qaranlıq deyil, amma adi yəni evin işığı, otağın işığı bəs eləmir bir də görürsən. Mənim üçün bəs eləmirdi. Mənim yadımdadır. Mən çox oxuyan olmuşam. Ona görə o işıq mənim hələ də yadımdadır ki, mən o işıqla oxumuşam ki, normal işıqlandırma olsun. Bu dəqiqə o işıqları heç görmürəm. Kimisə evlərdə yoxdur. Görmürəm, yox. Masa üstü işıqlar. Masa üstü işıqlar indi bu dəqiqə bizdə də yoxdur sözün düzü. Amma bu çox vacibdir. Qaranlıqda əlbəttə ki, yəni çox vacibdir. Qaranlıqda heç oxumaq olmaz. Telefonlarda mən həmişə soruşuram valideynlərdən. Həkim, uşaq telefona çox baxır. Nə edir telefonda? Baxır, nə edir telefonda? Bəzən dərsləri telefonda oxuyurlar. Mən başa düşürəm, dərs bu dəqiqə onlayn şəklində çox keçir. Mənim öz övladlarım da məktəbə gedir, amma onlayn şəkildə əlavə olaraq müəllimlərlə çalışır və kompüterdə. Yəni, əgər oxuyursa, heç olmasa kompüterdə oxusun, planşetdə biraz hərfləri böyük olsun. Xırda şriftə baxmaq olmaz. Yəni, xırda telefona çox baxmaq olmaz. Xırda telefona baxsa, miyopiyan artmasına səbəb olacaq. Və hətta siz dediyiniz kimi, heç miyopiyası olmayan, yəni genetik olaraq miyopiyası yoxdur, spazm olacaq. Spazm ilə pasiyentlər bizə müraciət edir. Uşaq görmür, 10%-20%. Yoxlayırıq refraksiyasını, çıxır -5, -6, -2, yəni miyopiya. Miyopiyanın dəqiq rəqəmini almaq üçün müayinədə damcılar tökülür. Damcılar niyə tökülür? Damcılar bəbəyi genəldir, göz əzəllərin spazmı aradan götürür və həqiqi fokus problemləri aşkarlanır. Müsbət biraz çoxalır, mənfi biraz azala bilər. Yəni spazma görə bu rəqəmlər oynayır. Və bir də görürsünüz, damcıdan sonra spazm getdi, mənfi yoxdur. Bu yalançı miyopiyaydı. Spazma bağlı olan miyopiyaydı. Yəni burada heç eynəklərə ehtiyac yoxdur. Onu belə aşkarlamaq mümkün. Və mənfi 6-ya qədər, hətta daha çox 8-ə qədər. Düz 6-8 spazm daha nadir hallarda olur, amma olanda olur. Mənfi 2 olur, 3 olur. Tez-tez biz hər həftə belə pasiyentlərlə rastlaşırıq, müayinə edirik. Görmür uşaq həqiqətən 10%, 20%, 30%. Valideyn də müəllimə də şikayətlənir ki, lövhəni zəif görür, amma həqiqi miyopiya heç yoxdur. Damcın tökəndən sonra dediyim kimi sıfırlandı. Yəni bu yalançı miyopiya. Yalançı miyopiya spazma bağlı olan miyopiya. Niyə spazm? Yaxın məsafədə çox baxmaqdan. Amma mən heç vaxt valideynlərə tövsiyə etmirəm ki, kitab oxumasın, spazm yaranacaq. Yox. Kitab oxusun, dərsindən qalmasın, amma əlavə ki, o telefonlara baxırlar, planşetlərdə oyun oynayırlar, lazımsız YouTube roliklərə baxırlar, onlardan uzaq dursunlar. Çünki saatlarla daha çox onunla məşğul olurlar, nəinki dərs oxumaqdan. Rahatlıqla görə bilmədiyi uzaq məsafədəki cisim gözünə görünmürsə, başqa gözdə hansı qıyaraq baxırsa, sonra? Hətta bəzi uşaqlarda çox tez-tez zəif görməli olmuşlar, işıq həssaslığı, işığa baxa bilmir, adi işığa da baxa bilmir, yəni həssasdır işığa. Bax, əsas bu şikayətlər bunlardır. Aydın. Yəni, görmə qabiliyyətinin zəifləməsi, işıqdan həssaslıq, qıyma, bu qədər. Amma bunlar yəni, gözə görünən bir şikayətlərdir, gözə görünən bir simptomlardır. Yəni, normal valideyn, diqqətli valideyn onu dərhal tutacaq, görəcək. Ona görə yəni vaxtında gətirin, spazmı müalicə etmək mümkündür. Bir kurs müalicə ilə aparatların vasitəsilə bizim bir çox aparatlarımız var, həm çəp gözlüyü müalicə edən, həm görmə qabiliyyətinizi qaldıran, həm spazmı aradan qaldıran, həm o aparatlar hansılar ki imkan vermir miyopiya sürətlə artsın. Mən bu valideynlərə məsləhət görürəm, sadəcə ildə 2 dəfə gəlmək, yəni tez-tez gəlmək heç ehtiyac yoxdur. 6 aydan bir baxış kifayətdir. 6 aydan bir baxışda nələr olur? Görmə qabiliyyəti yoxlanır eynək ilə. Biz bir də görürsünüz, eynəksiz heç yoxlamırıq. Valideyn soruşur, həkim, uşağım eynəksiz nə qədər görür? Artıq damcı tökülüb, yəni damcıdan sonra biz pasiyenti görürük, yəni mesistra tökür damcını. Mənim zəif görür. Yəni istəyirsiniz gələn dəfə yoxlayaq, yəni sabah gəl yoxlayaq, damcının təsiri getsin. Damcı töküləndə bebe tor görür, ona görə artıq görmə qabiliyyətinin yoxlamaq mənası yoxdur. Eynəksiz nə qədər görür? Əgər sizdə, sizin uşağınızda miyopiya -3-dən 4-dən artıqdırsa, 5%-dən artıq görməyəcək.
onu heç belə yoxlamağa da dəyməz. Eynəksiz görməyəcək, 5% görəcək. Bugün 10%, sabah 5% görəcək. Bəzilər çaşırlar, aha, mən o klinikada yoxladım, mənə 10% dedilər, sizdə 5% dedilər. Deməli, uşağım zəifli, bir zəifləməyib, aparatların arasında da fərq olur. Eynəksiz görmə bizi əslində maraqlandırmır. Eynəksiz görsəydi, eynək taxmazdı. Problem var ki, eynək taxır. Eynəkdə 100% problem yoxdur. 6 aydan bir eynəksiz görməni deyil, eynəkdə olan görməni yoxlamalısınız ki, tənbəllik yaranmasın, əgər dərəcə hədsiz çox-çox alır və mənfinin dərəcəsini yoxlamalısınız. Bəzilər mənfinin dərəcəsini görmə faizləri ilə səhv salırlar. Mənfinin dərəcəsi 2, 3, 4, 5, 10 ola bilər, görmə faizi 5, 10, 10, 10. Bu dərəcəyə öz faizi var. Çox eynəksiz görməyəcəklər, eynəkdə görəcəklər. Yəni, uzağı görmürəm, gedəcəm, həkim çarəsini tapacaq. Yaxını görmürəm, həkim çarəsini tapacaq. Çəp görürəm, yenə əməliyyat olacaq. O qədər deyil ki, yəni, bax, nə gözəldir siz, inkişaf etdikcə gözün də inkişafı var və unutmayaq ki, paralelində refraktiv qüsurlar da yəni, geri dönməyən problemlərə gətirib çıxara bilir. Mənim bilirsiniz nə maraqlıdır? Bax, deyir sizə, torlu qışaya tam düşmür, önünə düşür. Axı, biz deyirik, retinadan və s. danışanda fotoreseptorlardan danışırıq. Qorxuruq onun degenerasiyasından, o atrofiyasından və s. necə ifadə edeyim. Yəni, belə hallar yaşanılırmı? Deyək ki, mən zamanında işığı az görəcəm, qaranlıq mühitdən yararlanacam, o qədər də görməm olmayacaq, valideynim də anlayışı yox, miyopiya olduğumu bilmir, məhz mövzumuz miyopiyadır. Zamanla o fotoreseptorlarda degenerativ bir dəyişiklik meydana gələ bilərmi? Çünki artıq işığı almayan bir hüceyrə var orada. Ola bilər. Degenerasiya da ola bilər. Niyə? Çünki gəlmədiniz, vaxtında müalicə etmədiniz, miyopiya sürətlə inkişaf elədi, yüksək nömrələrə çıxdı. O nə deməkdir? O deməkdir ki, göz çox böyüdü. Böyüdü. Çox böyüyəndə nə olacaq? Qişalar dağıtılacaq, nazikləşəcək. Sklera nazikləşəcək. Ay, amma onu bəbətxasa miyopiya kimi... Bəli, bu artıq xəstəlikdir. Bu artıq xəstəlikdir. Sklera, xoreideya, retina. Bütün qişalar dartılacaq. Hətta belə uşaqlarda çəp gözlü əməliyyatı edəndə də biz bilirik ki, sklera çox nazikdir. Skleranı dəyişmək olar, yəni o qədər nazikdir. Sklera əslində qalın bir qişadır. Xəstəlik də bu degenerasiya, bu orada artıq göz dibində problemlər, distrofiya, siz düz deyirsiniz. Distrofiya, degenerasiya və s. Yəni, burada artıq miyopiyanın ağırlaşmış miyopiya kimi dəyərləndirilir. Görmə siniri, görmə sinirinin stafilomasa, göz dibində baxın, stafiloma. Yəni, retina xoreideya o qədər nazikləşib ki, skleranı görürük. Biz göz dibində baxanda skleranı görürük. Üst qişanı görürük göz dibindən baxanda. O üstdədir, biz onu içindən görürük. Çünki retina xoreideya o qədər nazikləşib ki, artıq sinirin ətrafında sklera görsənir. Ax bir şey görsənir, o sırf yüksək dərəcəli mioplara xas olan xüsusiyyət. Artan mioplara. Onlar çox zəif görürlər, onlar eynəkdə də görmürlər. Mən ona görə deyirəm, əsas... Yəni, rahatlamayın. Rahatlamayın. Sabah olar, uşağın böyüsünü sonra aparın. Və bunun müalicəsi də problem deyil. Yəni, 6 aydan bir gəlmək, müayənə eləmək, lazım olsa aparat müalicələrini eləmək. Əgər artım olmasa, heç aparat müalicəsi heç olmayacaq. Amma elə olur, aparat müalicəni elədim, yenə də artdı, o da problem deyil, onu da damcı müalicələri keçirik. Xüsusi damcılar var, bəbəyi genəldən spazmı götürən, deməli, hər axşam gözünə tökülən kurs şəklində olur, daim etmək ehtiyacı yoxdur ki, spazm getsin, miyopiya artmasın. Çox asan, 6 aydan bir gəlin. 18 yaşa qədər gəlməlisiniz. Nəzarət edin, qoy çox artmasın. Niyə artmasın? Həm siz dediyiniz problemlərə gətirib çıxartmasın, distrofiya, retinanın tamam, yəni ki, o dediyiniz kimi degenerasiyaya gətirib çıxartmasın. Çünki bu artıq xəstəlikdir. Həm də mənfinin dərəcəsi çox artanda siz həmin o asant eksimer lazerin vasitəsilə uşağınızı çox rahat şəkildə eynəkdən azad edə bilməyəcəksiniz. Çünki bu çox asantdır, üstdəndir, gözə toxunmadan, həm maddi cəhətdən, həm texniki cəhətdən, mən həmişə deyirəm, heç olmasa, bəzən fikirləşirlər axı, eynək atma əməliyyatı olacaq. Niyə mən gedim? Rahatlıq gəlib bizə. Niyə mən gedim? Görmür görməsində, eynəklə görür, böyüyəcək əməliyyat olacaq. 3 ildən, 4 ildən, 5 ildən gedim. 18 yaşında əməliyyatını eləyərəm. Sanki böyüyüb əməliyyat yaşına gəlib çatana qədər görməsi 100% qalacaq.
getdikcə itirə-itirə gedir. 18 yaşına qədər nələr itirəcək evladınız? Mənfinin dərəcəsi çoxdur. O qədər buynuz qişa nazikdir. Ki. Gördüyünüz eksimer lazer əməliyyatıdır. Buynuz qişa nazikdir. Eksimer edə bilməyəcəksiniz. Ya sizin uşağınız elə ömrün axırına qədər eynəkdə qalacaq, eynəkdən asılı olacaq. Və yaxud da yenə də dediyimiz kimi hər bir halda eynəkdən azad etmək olar, amma artıq eksimer lazerin vasitəsilə deyil, göz üçün lensləri ilə. Bəli, onlar da gözəl əməliyyatlardır, amma onlar 3 dəfə, 4 dəfə daha bahadır. Nəinki eksimer lazer. Yəni bunu biləsiniz, gələcəkdə özünüz özünüzə problem yaratmayın. Bax, deyirsiniz, başqa poliklinikada baxdırdım, bir söz dedilər, bizdə başqa söz deyilər. İndi burada faiz rəqəm olaraq insanın qulağına az səslənir, bəzi yerdə çox deyir, orada 10% deyir, burada 5. Eyni ilə də bilsiniz, hansı müqayisələr gedir. Torlu qışaya baxdı, əsas fokus oradaydı. Nə olsun, refraktiv qüsurun elə növləri var ki, əsas fokus ola bilər. Torlu qışada. Bütün bu müayinənin nəticələrini, bu incəlikləri və bizə qoyulacaq diaqnozu, xüsusilə də uşaqlara olan diqqəti, nəzarəti, təqibi həkim öz üzərinə götürsün. Çünki cavabdeh şəxs odur bu mövzularda. Amma professional həkim. Bəli, bilirsiniz, mən ona görə birinci müayinədə miopiya diaqnozu ilə mənə yaxınlaşan ya pasientə, ya pasientin övladına çox ətraflı başa salıram ki, belə suallar növbəti müayinələrdə mənə gəlməsin. Bəs eynək taxdım, dərəcə artdı, eynəksiz zəif gördü, bəs niyə mən gəldim, müalicənin effekti yoxdur. İlk öncə deyirəm, diaqnozum budur. Gözün ön arxası uzundur, normadan uzundur, fokus problemi var, gözün quruluşuna bağlı, genetikdir. Nə olsun 2 yaşında, 3 yaşında yaxşı görürdü uşağın? Genetikdir, normadan çox böyüdür. Bilmirik yaxı dediyim kimi, boy necə böyüyəcək. Eynəksiz zəif görəcək. İndi 20% görürsə, mənfi 2 ilə, gələn illəri müalicəyə gəlməsən, mənfi 3, mənfi 4 olsa, 20% görməyəcək. Görmən 5%-a düşəcək. Görmə hər bir halda eynəksiz düşəcək, çünki artıq bu problem var. Sizin məqsədiniz eynəkdə görsün 100%, 6 aydan bir gəlib nəzarət eləmək, mənfinin dərəcəsinin artması norma daxilindədir, yoxsa normadan çoxdur sürətlə artır, yəni artıq xəstəlik halı alıb ki, biz artıq üstünə düşək, müalicə edək, aparat müalicəsini edək, damcılar ilə spazmı aradan götürək ki, normada artsın, az-az artsın. Sizin məqsədiniz budur. Və gələcəksiniz 18 yaşına qədər. Hər 6 aydan bir sadəcə yoxlanışa gələcəksiniz. Yoxlanış 45 dəqiqə vaxt aparır. Rutin aparatlardan keçirsiniz. Göz dibinə baxırıq. Göz dibində özümüz öz gözümüzdən heç bir problem görməsək, heç bir əlavə aparatlara göndərmirik. Yəni mən onu gətirib çıxarıram ki, bu sadə bir müayinədir. Yəni çox böyük bir aparatlara, hansısa əlavə ödənişlərə ehtiyac yoxdur. Yox, əgər göz dibində hansısa problem varsa, əlbəttə ki, daha ətraflı artıq burada miopiyadan əlavə başqa xəstəlik var. O problemi ilə məşğul oluruq. Yəni 18 yaşına qədər gəlirsiniz, əgər istəyirsinizsə övladınız 18 yaşından sonra çox tez şəkildə eynəklərdən azad olsun, ömür boyu 100% görsün, heç bir problem çəkməsin, buynuz qışa çox yon olmasın, çox cilalanmasın və çünki yəni hər bir halda dediyim kimi uşağı eynəkdən azad edə biləcəksiniz, amma göz içi lensləri ilə oralar biraz daha artıq vaxt sərf edir, lensi zakaz edirsən, gözləyirsən, gözün içinə müdaxilə də artıq gözəl bir əməliyyatlardır, amma eksimer lazer deyil. Yəni, ona görə fərdi yanaşma, fərqli yanaşma, amma 18 yaşına gəlib çatana qədər də biz övladımızı qorumalıyıq. Mütləq. Yəni, həkim baxdı, yaxşıdır, 6 aydan sonra baxdı, yenə yaxşıdır. Biz onu 6 ay, yəni təqibdə saxladığımız qədər də bütün infeksiyalardan, metabolik problemlərdən qorumalıyıq. Qorumalıyıq. Bəli, sığortalamalıyıq hər şeydən. Üst tutub demək istəyirəm, bəzi yerlərdə deyirlər, oxumasın uşaq, o da düzgün deyil. Neynəməsin? Oxumasın. Səbəb? Kitab oxumasın. Tam tərsi. Ki, baxacaq, spazm olacaq. Hə, problemi varsa, refraktiv qüsuru varsa oxumasın deyil. Oxumasın, o düzgün deyil. Necə oxumasın? Uşaq oxumalıdır, inkişaf eləməlidir. Birinci, ilk öncə bizdə yəni oxumaqdır, savadımızdır. Ona görə oxusun, amma ondansa telefonlara baxmağı nəzarət eləyin. Telefona çox baxmasın, YouTube-a baxmasın, oyun oynamasın. Bax, onlara nəzarət eləyin, vaxtı-vaxtında gəlin ki, biz rahatlıqla siz bu problemdən yəni ki, kömək edək və gələcəkdə asan bir yolu ilə siz uşağı bu problemdən azad edə biləsiniz.
Gözün ümumi refraksiyası, refraktiv qüsurlar, ətraflı müayinə, göz dibinə baxış, ümumiyyətlə məsafədən ölçülmələr, eynək lazımdırsa ona görə müəyyən müayinələrin aparılması var mı əlavəniz? Var idi. O siz dediyiniz sürətlə artan göz ölçülərinin böyük olmasına görə orada bir problem yaranır. Gişalar o qədər nazikləşir, göz dibin arxa hissəsində çatlar əmələ gəlir. Çatlar fərqli olur. Deşik kimi olur, iblis izi kimi olur, latest degeneration deyilən bir çatlar olur. Yəni bu miopiyanın artması məhz bu problemlərə gətirib çıxardır. Bu problemlər nə problemlərdir? Ümumiyyətlə bu problem 15 yaşından sonra yoxlanır. Hər miopiyalı olan pasiyent 15 yaşından sonra lupa salıb fırada-fırada bütün göz dibin arxasına baxılmalıdır. Çünki çatlar varsa mütləq vaxtında lazerin vasitəsilə bərk edilməlidir. Niyə? Gələcəkdə ağır şey qaldıranda, güc olanda, qadınlar doğuş zamanı, yəni güc olanda qopmalar olur. Qopmalar oldu və göz tamamilə görmür. Torlu gişanın qopması çox problemlidir, bilirsiniz. Və görmənin ta itirilməsinə gətirib çıxarda bilər. Ona görə hətta eksimer lazerdən öncə mütləq yoxlayırıq. O çatlar, o zəif yerlər var gözdə, yoxsa yoxdur. Bəzi valideynlər soruşur, həkim, başqa problem gələcəkdə gətirib çıxartmayacaq bu miopiya. Deyirik, yox, əgər çat olmasa, əgər birdən çat olsa, siz onu bilməsəz və lazerdən bərkitməsəz. Çünki elə olur, heç ağır şey qaldırmadı, xanım artıq nənədir, həyətdə gedib vedrələr qaldırıb, ağır vedrələr və neçə ildir bu çat onun gözündə var idi, artıq o yaşda torlu gişanın qopmasına gətirib çıxır, regmatogen torlu gişanın qopması, yəni hansısa çatın nəticəsində torlu gişanın qopması əmələ gəlir. Yəni problem ancaq o ola bilər, onu da biz yoxlayırıq, vaxtında aşkar edirik, lazerdən bərk edirik. Doktor, təşəkkür edirəm. Xoş oldu, hər zaman olduğu kimi. Mənə də çox xoş oldu, sağ olun dəvətiniz üçün. Minnətdaram. Tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Nərminə Hacıyeva studiyamızın həkim qonağı idi. Akademik Zərfə Əliyev adına Milli Oftalmologiya Mərkəzi və HAT Medicine Klinikasında fəaliyyət göstərir. Müraciətlərinizə edə bilərsiniz.